bu fikrin altından xətt çəkmək lazımdır ki, Avropaya çox ağıllı şəkildə həm də onu göstərmək lazım ki, dəstək elədiyiniz, arxasında durduğunuz mövqeyini müdafiə elədiyiniz ermənilərin törətdiyi Xocalı genosidi var, Xocalı soyqırımı var. Siz əslində o soyqırımı dəstəkləmiş olursunuz. Siz əslində onların bax bu addımını, vandalizmini dəstəkləmiş olursunuz. Elə bugün işğaldan azad olunan torpaqlarımızın vəziyyətinə baxanda o vandalizmin başqa bir sifəti, başqa bir üzü də görünür. Və bu üzü də biz ağılla göstərəcəyik, sözsüz ki, bu bizim əsas hədəfimizdir. Amma Avropaya da çox doğru qeyd elədiniz. Təkcə enerji baxımından deməyək, həm də onu deyək ki, 18-ci ildə Cümhuriyyəti quranda da bizim mövqeyimiz Avropa dəyərləri idi. Və bugün də bizim respublikamızın əsas hədəfləri Avropa dəyərləridir və biz Avropa dəyərlərini heç də danmırıq və üzərimizdən götürmürük. Biz bu dəyərlərə sadiq olduğumuzu daim demişik və bugün də bunu səsləndiririk. Əlbəttə ki, bu məsələni də unutmamalıdır Avropa və bizim bu səsimizi də çatdırmalıdır. Əslində, bizim Avropa dəyərlərini dediyimiz məsələdə əgər həqiqətən ədalət məhkəməsi olarsa və yaxud da ədalətli yanaşma olarsa, orada kimin tərəfində olmağını Avropalılar daha yaxşı bilərlər. Amma bir çox hallarda o ədalət gözünü, ədalətin gözünü tutan pərdələr var. Bax, o pərdələri bir-bir yenə də biz öz ağlımızla, necə ki 44 günlük böyük vətən savaşında biz həm ağlımızı, diplomatiyamızı, böyüklüyümüzü göstərdik. Bax, bu pərdənin aradan qalxmasında da bu şərtləri yerinə yetirməliyik. Biz buna doğru getməliyik və sözsüz ki, Xocalı soyqırımını da hər zaman xatırlamalıyıq və xatırlatmalıyıq. Xüsusən də bizi eşitməyənlərə. Görüşərik.